Bakı necə dəyişib? Heç tanımaq olmur. Yəqin çoxdandır Bakıda olmuşsan. 15 ildir xaricdə yaşayıram. Özüm Şuşalıyam. Hə? Nə yaxşı? Bəlkə hələ bir baş Şuşaya sürün. Sür, dayı, sür. Bu film bir daha Şuşanın qaytarılmasında, doğma vətənə dönməsində canından keçmiş övladlarımıza olan hörmət əlamətidir, ehtiram əlamətidir, minnətdarlıq əlamətidir. Filmimiz təsirli bir filmdir, amma mən əminəm ki, bu günə kimi uşaqlığını, cavanlığını Şuşada keçirənlər bu filmi bir başqa hisslərlə izləyəcəklər. İşğaldan azad olunandan sonra Şuşa torpağına qədəm basanlar bir başqa hisslə izləyəcəklər. Amma Şuşanı heç görməyənlər də bir başqa hisslə izləyəcəklər. Ana, Şuşa gözəldir. Çox. Özün gələndə görəcəksən. Doğrudan, söz verirsən ki, mənə də Şuşaya qonaq aparacaqsan? Söz verirəm, amma Pənah, biz burada qonaq deyilik. Şuşa bizim evimizdir. Layihə rəhbəri, rejissor, ssenari müəllifi, hər bir şey Lalə özüdür. Çox gözəl bir film gözləyirik. Mənim oğlum Təbrizdə, Şuşada şəhid olur. Noyabrın 8-ci günü. Allah bütün şəhidlərimizin ruhu şad olsun. Həmişə sevinç səsləri gəlsin. Sevinsin bu xalqımız. Bu film bizim gənc nəsil üçün çox böyük nümunədir. Bir film ki, Şuşamızda çəkilib, Şuşa ilə bağlı çəkilib, Lalə Azərtaş ürək ora qoyulub. Əminəm ki, çox bəyəniləcək, çox seviləcək. Filmə baxmaq, onu izləyəndə, necə deyim, kövrəlməmək, ən ali hissləri yaşamamaq mümkünsüz idi. Gələcək nəsillər bu kimi layihələrdən güc alaraq Azərbaycanın inkişafı naminə daha uğurlu addımlar atmağa nail ola biləcəklər. Lala xanımı təşəkkür edirəm. Belə bir filmi ərsəyə gətirib. Bütün yaradıcı qrupa uğurlar arzu edirəm. Azərbaycan xalqını təbrik edirəm. Obrazımın adı Natavandır. Özüm də ilk Natavan kimi, personajım kimi ilk dəfə Şuşaya gəldiyim üçün, yəni hər şeyi onunla bir yerdə yaşayırdıq. Yəni, çox maraqlı bir işdir, qürur verici işdir. 30 illik ayrılıq, 30 illik həsrət yaşadıq. Amma nəhayət, haqq ədalət öz yerini tapdı. Aslan kimi igidlər sal qayalarla Şuşaya qalxdı. Düşməndən itirilmiş uşaqlığımızın, gəncliyimizin intiqamını aldılar. Bayrağımızı zirvələrə sancdılar. Xalqa böyük zəfər bağışladılar.